The Nobel Atom elektrik stansiyasına ehtiyat dizel generatorlarına qoşulacaq bu onun obyektlərini 48 saat enerji ilə təmin edəcək. Bu barədə Ukraynanın xarici işlər naziri Dimitriy Kuleba Twitter hesabından məlumat verir. Bundan sonra işlənmiş nüvə yanacağının anbarının soyuducu sistemi söndürüləcək ki, bu da radiasiya sızmasına səbəb olacaq. Xin rəhbəri bildirib, o əlavə edib ki, 48 saat ərzində qlobal miqyasda texnogen fəlakət baş verə bilər. Putin sadəcə olaraq planeti məhv edir. Kuleba qeyd edib, xatırladaq ki, rus işğalçılarına hücumun nəticəsində Çernobil atom elektrik stansiyasının enerjisi tamamilə kəsilib.